Braziliyada yaşayan 37 yaşlı Mervon Raz Moraes adlı kadın oyuncağla evlənir. Unikal haber verir ki, tək qalmaqdan şikayetlenen Moraes'e anası parçadan ibaret oyuncağı tikib. Belə ki, kadın sonradan oyuncağa aşık olub və onunla evlənmək qərarına gəlib. Özünə toy edən Braziliyalı fotolarını sosial şəbəkə hesabında paylaşıb. Qadının bu addımı hər kəsin təəccübünə səbəb olur. Bir müddət sonra o, xəstəxanadan foto paylaşaraq ana olduğunu açıqlayıb. Onun qucağına aldığı körpü isə oyuncaq olub.